Azərbaycanın qərarlaşmış dövlət kimi qəbul olunmasını təmin etdi. Ümummilli lider Heydər Əliyevin vəfatının 10-cu il dönümü ilə əlaqədar Səbai rayon icra hakimiyyəti Azərbaycan Dövlət Filarmoniyasında ilk əvvəl tədbir iştirakçıları Ulu Öndərin xatirəsini bir dəqiqəlik sükutla yad ediblər. Anın mərasimində Səbai rayon icra hakimiyyətinin başçısı Asif Əsgərov Azərbaycan xalqının ümummilli lideri Heydər Əliyevin həyat və fəaliyyəti onun Azərbaycan tarixindəki rolundan danışıb. Ulu Öndərimizin hakimiyyətə gəlişindən görə Azərbaycanda siyasi sabitlik, Azərbaycanda iqtisadi proseslərin inkişafı, Azərbaycanda hər bir sahədə uğurların əldə olmasına nail oldu. Və bu gün 10 ildir Ulu Öndərimiz aramızda yoxdur. Biz ildən ilə onun yoxluğunu daha da dərin hisslərlə, daha da kədərlə deyim ki, biz xatırlayırıq. Çünki baxmayaraq ki, o yoxdur, amma onun ideyaları, onun siyasəti, onun fikirləri həmişə bizimlədir. Və bu günləri biz onun ruhu qarşısında hesabat verir. Biz hansı işləri görürük, hansı işləri görə bilirik və hansı işləri görməkdə əgər yanlışlığımız var, biz onun ruhu qarşısında hesabat veririk ki, yəni biz bunu daha da yaxşı etmək üçün əlimizdən gələn əsir gəməyəcək. İcra başçısı həmçinin qeyd edib ki, Ulu Öndər Heydər Əliyevin müdrik siyasəti nəticəsində dünya birliyi, tərəqqipərvər ictimaiyyət, Ermənistan, Azərbaycan, Dağlıq Qarabağ münaqişəsində haqqın və ədalətin kimin tərəfində olduğunu qəbul etdi, Azərbaycanın ərazi bütövlüyünü dəstəklədi. Əsası Heydər Əliyev tərəfindən qoyulan dayanaqlı inkişaf ölkə rəhbəri İlham Əliyevin istedadı sayəsində davam edir. Sonra Respublikamızın tanınmış mədəniyyət xadimlərinin iştirakı ilə geniş bədii hissə keçirilib. Tədbirdən sonra mərasim iştirakçıları və qonaqlar rayon icra hakimiyyət tərəfindən Badamdar qəsəbəsində Ulu Öndərin əziz xatirəsindən təşkil olunan ESA mərasiminə dəvət olunub. Tədbirdə o da qeyd olunub ki, dekabrın 12-sində rayon ictimaiyyətinin nümayəndələri Fəxri Xiyabanda Ulu Öndərin məzarını ziyarət edəcək və həmin gün rayonun Badamdar və Bibiheybət qəsəbələrində 20-ci yaşayış sahəsində ümumilli lider Heydər Əliyevin əziz xatirəsinə həsr olunan ümumilikdə 2000 nəfər üçün ehsan süfrələri təşkil olunacaq, həmçinin Bibiheybət və İçəri Şəhər Cümə məscidlərində dini mərasimlər keçiriləcək. Samir Abdullayev və Rüfət Əlizadə, Səs TV.